Seçki dairələrinin sərhədlərinin müəyyənləşdirilməsi ciddi məsələdir. Burada maraqların toqquşması, məntəqələrin yaradılması müzakirə edilir. Bunu Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında qurumun sədri Məzahir Pənahov qeyd edib. Onun sözlərinə görə elə olmamalıdır ki, hansısa seçki məntəqəsi yaradılsın, digər yerlərdən ora gələn insanların səs verməyinə məcburiyyət olsun. Ola bilər ki, bəzi problemlərlə üzləşək. Hansı yerlərdə problem olmaq ehtimalı varsa, mənə elə gəlir ki, ilk o hissələrdən başlamaq dairələrin sərhədlərini müəyyənləşdirmək lazımdır. Mən qorxuram ki, bu 125 dairənin hər birində özünü göstərsin. Bu məsələyə ciddi yanaşmaq lazımdır. Yaşayış məntəqələri arasında konflikt yaratmayaq. Bu baş verəndə rayon rəhbərliyinə problem yaradır.